cinsiyyət testindən keçə bilməyən əlcəzərli transgender İman Xəlifi qadınlar yarışına buraxılıb. Parisdə keçirilən Olimpiya oyunlarının 8-də 1 finalında o, İtaliyalı Angelo Carini ilə qarşılaşıb. İtaliyalı idmançı 46 saniyədən sonra döyüşü ədalətsiz adlandıraraq imtina edib və deyib ki, aldığı zərbələr qadın gücündən çox üstündür. Əlcəzər Olimpiya Komitəsi isə transseksual nümayəndəsi İman Xəlifin müdafiəsi üçün Beynəlxalq Olimpiya Komitəsinə rəsmi şikayət edib. Nəticədə Carini transgender idmançıdan üzr istəyib. Beynəlxalq Boks Assosiasiyası isə öz növbəsində Beynəlxalq Olimpiya Komitəsinin bu cür ədalətsiz oyunlara şərait yaratdığı üçün qurumu şiddətlə qınayıb və İtaliyalı qadın iştirakçıya qaliblərin aldığı məbləğdə kompensasiya ödəməyə hazır olduğunu elan edib. İtaliyanın baş naziri Giorgio Meloni kişi xüsusiyyətlərinə malik idmançıların qadın yarışlarına buraxılmamasını çağırıb. Serbiya prezidenti Aleksandr Vučić mübarizə haqqında dünya dəli olub deyə şərh edib və kişilər gəlir qadınları döyür medal alır cümləsi ilə fikrini izah edib. Xatırladaq ki, Olimpiya oyunları iyulun 26-sından avqustun 11-nə dək Parisdə keçiriləcək. Həftədə 20 saat və daha çox video oyunları oynayan uşaqlarda narkotik və alkoqol asıllığı olan insanların beyin görüntülərinə oxşardı. Alimlər bildirir ki, bu hal təkcə psixoloji baxımdan deyil, fizioloji olaraq da baş verir. Araşdırmalar uzun müddət ekrana baxmaq nəticəsində uşaqların beynində baş verən dəyişikliklərin digər asıllıq növləri olan insanlara bənzədiyini ortaya çıxarıb. Hətta daimi kompüter oyunları oynamaq asıllığı uşaqlarda uğurluğa meyillik yaratdığı da deyilir. Həmçinin onlarda infarkt və insult kimi bir sıra fiziki risklər də yaranır. Əgər valideynlər övladlarına qadağa qoya bilmirlərsə, bu zaman texnoloji cihazların uzun müddət istifadəsini qarşısını almaq üçün mütəxəssislərə, psixiatr və ya psixoloqlara müraciət etmək gərəkdir deyə elm adamları xəbərdarlıq edib. Yuxu apnesinin qarşısını alan yeni cihaz süni intellektlə hazırlanıb. Konya Texnik Universitetinin kompüter texnologiyaları kafedrasının müəllimi Dr. Mehmet Balcı süni intellektlə yuxu apnesinin qarşısını alan yeni cihaz hazırlayıb. Klasik cihazlardan fərqli olaraq bizim cihaz apne tanımasını heç bir daralma olmadan xəstənin tənəffüs yolunda baş verməzdən təxminən 30 saniyə əvvəl aşkar edir və onun tam qarşısını alır deyə Balcı cihaz haqqında məlumat verib. Xatırladaq ki, yuxu apnesi yatdıq nəfəs almanın tamamilə dayanması və ya azalması kimi təyin edilir. Sağlam insanlarda qısa intervallı olmağı normal qəbul edilsə də, baş vermə tezliyi və müddəti artdıqca ciddi sağlamlıq problemlərinə yol aça bilir. Son zamanlar Bakı şəhərinin bir sıra rayonlarında özlərini Səhiyyə Nazirliyinin Azərbaycan Respublikası Gigiyena və Sanitariya Xidməti İdarəsinin əməkdaşları kimi təqdim edən bəzi şəxslər tərəfindən sahibkarlıq subyektlərinə yoxlamaların və əsassız dezinfeksiya işlərinin aparılması, sanitar gigiyena qaydalarının pozulmasına görə cərimə edilməsi təhdidləri kimi neqativ hallara rast gəlinir. Qeyd edək ki, Səhiyyə Nazirliyinin tabeliyində Azərbaycan Respublikası Gigiyena və Sanitariya Xidməti İdarəsi adlı qurum mövcud deyil və o qurumun təqdim etdiyi blanklarda Nazirliyin adından əsassız şəkildə istifadə edilir. Səhiyyə Nazirliyinin təsdiq olunan əsas nəməsinə uyğun olaraq, Respublika üzrə yoluxucu xəstəliklərin profilaktikası sayəsində dezinfeksiya tədbirləri, Nazirliyin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi, onun Bakı Şəhər Dezinfeksiya Rayon Gigiyena və Epidemiologiya Mərkəzləri, həmçinin Rayon Şəhər Dezinfeksiya İdarələri tərəfindən həyata keçirilir. Məhsullarda pestisidlərin səviyyəsini sınaqdan keçirən araşdırmada meyvə və tərəvəzlərin 20%-ində əhəmiyyətli risk olduğu müəyyən olunub. Yeni elmi hesabat kənd təsərrüfatında geniş istifadə olunan müxtəlif zəhərli kimyəvi maddələrin istifadəsinin dövriyyədən çıxarılmağına dair yeni sübutlar təqdim edib. Məhsullar tez xarab olmasın deyə vurulan bu maddələr su ilə yuyulduqca çıxmır. Amerika Kimya Cəmiyyətinin Nano Letters jurnalında dərc olunan məqalə qida təchizatında pestisidlərlə çirklənmənin dərəcəsi və pestisid qalıqları olan qidaların müntəzəm olaraq yeyilməsi ilə bağlı potensial sağlamlıq risklərindən bəhs edib. Xatırladaq ki, pestisid bitkiyə, xüsusilə taxıl məhsullarına, meyvələrə, pambıq, yun, dəri məmulatlarına vurulan zərərli orqanizmlərin məhv edilməsi üçün istifadə edilən kimyəvi maddədir.